Ötən gün Lənkəranda İslam tarixinin ən böyük şəxsiyyətlərindən biri olan Həzrət Əlinin mövludu günü təntənə ilə qeyd olundu. Mərasim müqəddəs Qurani-Kərimdən ayələrin oxunması ilə açıq elan olundu. Daha sonra ilahiyatçı Hacı Fəxrə Sadıqov mərasimə qatılan hər kəsi mövlud günü münasibəti ilə təbrik etdi. Hacı Fəxrə İmam Əli İslamın təşəkkül tapmasında, formalaşmasında, yayılmasındakı əvəzsiz xidmətlərindən danışdı. Tədbirin əhəmiyyətinə də toxunan ilahiyatçı bildirib ki, Həzrət Əli istər elin baxımından istərsədə qəhrəmanlı baxımından çox şevrənmə mümkündür. Və elə elə bu baxımından belə mərasimlərin önəmi böyükdür. Əhsan süfrəsi arxasında davam edən tədbirdə vətənpərvərlik, dini mövzularda ilah ilahilər, mahnılar səsləndirib